Salam əziz tamaşaçılar. O günü kiçik bir video çəkmişdim, heç bir şərhsiz. Yəni videonun özünü səsləndirməmişdim. Aşağısında şərhlərdə yazmışdım ki, video nə ilə bağlıdır, nə ilə bağlıdır. Bu kommunal təsərrüfatının işçiləri, kommunal təsərrüfat xidmətinin işçiləri vaxtında bu ağacları müəyyən ediblər, hansısa ki, sınıb, aşmaq üzrədir. İnsanların, heyvanların, insanların əmlakının üzərinə düşə bilər. Onların hamısını vaxtında kəsib qoyublar. Ona görə də Şəkidə məsələn insanların, başqa canlıların və yaxud insanların əmlaklarının, maşınların üzərinə qırılıb düşən ağaclar mən bilən yoxdur. Digər rayonlarda bununla bağlı məqamlar varsa da hardasa ağac aşıb eləyib Şəkidə mən bilən yoxdur. Baxmışam, göz yazdırmışam, vaxtında bu tədbir görüblər. Başa düşməyən insanlar da götürüb bəyənmirəm işarəsini vura-vura gediblər. Axır ki, Allah hamınızdan razı olsun. Sağ olun, var olun.